İnfeksiyon xəstəlikdən ölənlərin şəhid olub olmaması barəsində danışmanız və bilərəkdən səhlənkarlıqdan özünü yoluxdurmaq barəsində bəhs eləməyinizi xahiş edirəm. Allah razı olsun. Bəli, infeksiyon xəstəlikdən, biz buna indi infeksiyon xəstəlik deyirik. Bu vəbadır, yəni vəba, yəni yaygın xəstəlik, epidemiya bir növüdür, Allah afiyet versin. Bu infeksiyon xəstəliyi o dövrdə olub, taun deyiblər adına, vəba deyiblər. Bu kimi xəstəlikdən ölən kəs, bu kimi xəstəlikdən ölən kəs dünya şəhididir. Bunu keçən dəfə də deyidim, keçən dəfə də soruşlar. Dünya şəhidi nədir? Dünya şəhidi, əzizlər, İslam şəriətində şəhidlər iki statusdadır. Biri var ahirət şəhidi, biri də var dünya şəhidi. Dünya şəhidi statusu alma şansı olan insanlar çoxdur. Ahirət şəhidi dinin döyüş meydanında şəhid olan, həlak olan iman sahibidir. Bu ahirət şəhididir. Yuyulmaz, kəfənə tutulmaz, qanı ilə dəfn olunur, qiyamət günü ilə də qanı axa-axa oyanıb hesab kitaba gedir. Yədən birbaşa cənnətə gedəcəklər deyə Rəsulullah sallallahu əleyhi və səlləm bildirir. Amma dünya şəhidi fərqlidir. Dünya şəhidi uçqun altında qalıb ölən, zəlzələdə həlak olan, bu kimi xəstəliklərdən ölən, doğuş üzərində ölən qadın, suda boğulan insan, yuxarıdan düşüb, yüksəklikdən düşüb ölən insan, bugün təyyarə məsələləri var. Və bir çox bu kimi şeylər var ki, bu insanlara dünya şəhidi deyilir. Yəni bu insanlar yuyulur, üzərində namaz qılınır. Qiyamət günündə bu insanların bəli, əlahiddə bir statusu var. Hesab kitablarında günahlarının bağışlanması məsələsində bunlar üçün bir imtiyaz var. Dünya şəhidi imtiyazı. Amma sorğu-suala tabi edilər. Yoluxdurma təbii ki doğru deyil. Bu Rəsulullah sallallahu aleyhi ve sellemin tövsiyəsinə ziddir. Rəsulullah aleyhissalatu vesselam nə deyir? Bir yerdə vəba oldu mu, o yerin sakinləri, vəba olan yerin sakinləri oradan çıxmasın, başqa yerdən də vəba olan yerə heç kəs getməsin. Amma bir insan səhlənkarlıq eləyərək və bilərəkdən özünü belə bir xəstəliyə yoluxdurursa, Allah mühafizə, bu heç doğru şey deyil, amma hökmü barədə deyəcəyimiz də bir şey yoxdur. Təbii ki, bu günahdır, eləmək olmasın.